Ermənistan tərəfinin yaydığı məlumatlara inanmama səsləyirik sizi. Çünki onlar Ermənistan morqlarında saxlanılan meyitlərin arasında Azərbaycan hərbçilərinin olduğu barədə məlumat yaymışlar, amma yoxdur. Baş prokurorluq və Dövlət Təhlükəsizlik Xidməti bu barədə birgə məlumat yayıb. İyunun 2-sində Ermənistan mətbuatında həmin ölkənin morqlarında saxlanılan meyitlərdən bəzilərinin Azərbaycanın hərbi qulluqçularına aid olması ehtimalı barədə həqiqətə uyğun olmayan fikirlər səsləndirilib və bildiririk ki, Ermənistan Səhiyyə Nazirliyinin tabeliyində olan morqlarda saxlanılan və kimlikləri məlum olmayan meyitlərin içərisində Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyətinə aid hərbi qulluqçu yoxdur. Belə ki, Ermənistan hüquq-mühafizə orqanları tərəfindən təyin edilmiş məhkəmə genetik ekspertizasının rəyi ilə həmin meyitlərin erməni hərbçilərə məxsus olması müəyyən edilib deyə məlumatda bildirilir.